Salamlarınızla dostlar, Torchim kanalından bugün sizlerle beraber Indiana Dead 2 oynuyoruz. Ve artık başlayırıq da bu oyunu dağıdacağız. İnşallah sizden gelen dayaqları gözləyirəm. Ve abunəliklərinizi gözləyirəm. Dəstəklərinizi əsirgəməyin məndən. Çox sağ olun. İndi isə başlayaq. İtimizi tapdıq, adını qoyacağım Max. İtimizin adı oldu Max. Max. Bəli, indi isə sıradakı səviyyəni keçməliyik. Mən silahımı dəyişmək istəyirəm. ARC-7 Legion. Dəyən. Həla, indi isə bu silahı tapdım. Buradan onu yüksəldəcəm indi. Haradadır ya? Ha. Həla, indi isə davam edək. Başladıq. Motorized weapons. Motorized weapons, earphone during runs and the temporal. Həla, gözəl. Əla silahdır. Bu da əla silahdır. Qalama çıxanı. Əla silahdır, amma biraz ləngdir sanki, ha? Hava durur, bayan cımıram.
özünə əslahdır ya. Hələlik dostlar, bu qədər. Özünüzə yaxşı baxın, like atmağı, abunə olmağı unutmayın. Çox sağ olun.